Ha dedim her şey civiler burada et üstünde mübarizə gelir. Mən də qoydum qanaqlı olsun. Sən canavarlar dəstək olur. Sən hansı günümə dəstək olsun? Maşanın otağını düzəldib oturmuşsun orada. Tez o. Nəsirova bax hala. Öldü hala. Bəlkə elə ölüm dirimdə hala. Nəsirov de burada gülür. Nəsirov. Yaxşı çıxdın işin içindən. Reşat necəsən? Qışqırma da Ləman. Beynimə düşür səsin. Beynin bu dəqiqə təmizlənəcək. Bir dənə gezin qabuyan şampunla yursan, başın par par parıldayır. Fairy'nin reklamı. Davay hazır. Gətirir də gətirir. Sənə görə udmadım deyir Nəsirov. Nəsirov, sən mənim üçün rəzil bir insansın. Budur da, hədiyə atmanın babıdır. Babıdır da, bu adam budur. Gör kim kime deyir ha kişi. Deyir oğlan kıza kız kıza, vay o günden kız kıza. Oğlan da yoktu, her evde yoktu. Sağ ol Gülüm. Ne bak, bu oyunu başa düştük. 25 tane vini var, olo. Olo. Götür tez ol Yalvarsel, Azersel. Mənə bax, mən başımı yana kimi cəzamı eləyirəm. Növbəti cəza nədən deyirsən? Odursan kameran, odursan kameranı qıraqdan qoyub stolun üstünə qalxırsan, mən də burdan bir dənə mahnı qoyuram. Bir dəqiqə. Daha deyəsən başında çatışmamazlıq var. Elə dəng güşləri bazarsaydım, indi sıralama bir deydim mən. Lüt oynamırsan, elə mi? Elə lüt oynamaq üçün bir şeydir sənə. Yaxşı oynamırsan, çıxırsan stolun üstünə diyanırsan bir dəqiqə sakit. Stolun üstünə çıxdım oynadım bir şey etdi. Qarğa məndə qoz var deyirəm, stolun üstünə çıxıram mən. Görsən belə normalsan ha. Nə olur, bəs sən normallığını görmüsən, qaqa. Davuşu başqa söhbətlərə girirsən, boynumun dalı fasad verir. Narmanini cəza. Mən neyim sən? Narmanli nə var bir dənə deyə mənə? Narmanli də namuslu qriyyətdir. Ev cəzası. Anamız, bacımız bax. Bir dənə mahnının sözlərinə bax, sonra o sözü dinləndə. Aha. Bir dənə mahnının sözlərinə qulaq az. Aha. İndi cəzanı başa düşdün də sən? Qaqa, bu daldan video çəkən qızları oxumuşam da, onların da haqqını itirmək olmaz. Yani... Ah,